Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən gün 24-cü polis bölməsində elə polis tərəfindən qətlə yetirilən xanım Məmmədovanın övladları qəyyumluğa verilib. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi mətbuat katibi Temur Mərdanoğlunun sözlərinə görə 6 və 4 yaşlarında olan azyaşlılar ana, babası və dayıları Agil Əliyevə təhvil verilib. Bu arada xanım Məmmədovanın qardaşı mətbuata açıqlama verib. O, bacısının dəfələrlə həyat yoldaşı tərəfindən döyüldüyünü, sonuncu dəfə isə İsmail Məmmədovun bacısını dubinka ilə döydüyünü bildirib. Həmin gün baş verən hadisələri isə o bu cür şərh edib. Stat, bacım da uşaqlarını götürüb polisə şikayət ərizəsi verməyə getdi. Bunu bilən İsmail, arvadının dalınca 24-cü polis şöbəsinə gedərək bacıma hücum etdi. Bunu görən polis əməkdaşları onu sakitləşdirib, şöbənin həyətinə çıxartdılar. Daha sonra sakitləşdiyini və uşaqlarını görmək istədiyini deyən İsmail idarəyə daxil oldu. Bundan sonra onların arasında dava düşdü və o, iki az yaşlı körpənin qarşısında bacımı güllələyərək qətlə yetirdi. Statın sonu. Oktyabrın 14-ü və 15-ində Haqqada BMT Beynəlxalq Məhkəməsində Ermənistanın Azərbaycana qarşı irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqda Beynəlxalq Konvensiyanın pozulmasına dair iddiasına baxılacaq. Oktyabrın 18 və 19-unda isə analoji iddia əsasında Azərbaycanın Ermənistana qarşı Haqqada məhkəmə prosesi baş tutacaq. Məhkəmə hər iki tərəfin qabaqlayıcı tədbirlər görülməsi haqda tələblərinə baxacaq. Pandemiya səbəbindən məhkəmə prosesləri dar çərçivədə keçiriləcək. Hakimlərin bəziləri məhkəmə prosesində iştirak etməyəcək, video əlaqə vasitəsilə qoşulacaq. Məhkəmədən verilən məlumata görə tərəflərin nümayəndələri də dinləmələrdə şəxslər və ya video əlaqə vasitəsi ilə iştirak edə bilərlər. Xatırladaq ki, Ermənistan Azərbaycanı 2-ci Qarabağ müharibəsinə qədər müharibə zamanı və müharibədən sonra ayrı seçkilikdə ittiham edirdi. Azərbaycan isə Ermənistanı azərbaycanlıların hüquqlarını pozmaqda, etnik təmizləmələrdə və dinç sakinləri öldürməkdə mədəni irsin məhv edilməsində ittiham edir. İranın məxfi raket bazasında güclü partlayış baş verib. Məlumatı İsrailin The Times of Israel nəşri yayıb. Nəşir zavodun partlayışdan öncə və sonrakı görüntülərini yayıb. Görüntülərdə zavodun 4-də 1 hissəsinin dağıdıldığı görsənilir. Peykdən çəkilmiş görüntülər sentyabrın 27-sində yayılıb. İnqilab Keşikçiləri Korpusunun Sahid Hemmat Industrial Group şirkətinin zavodu olan bu zavod İranın ballistik raketlər proqramının bir hissəsidir. Sahab 3 və Qədir adlı uzaq mənzilli ballistik raketləri istehsal edir. Xatırladaq ki, İnqilab Keşikçiləri Korpusu bu həftənin bazar ertəsi Tehran yaxınlığındakı araşdırma mərkəzlərindən birində yanğın baş verdiyini demişdi və korpusun iki əməkdaşının aldığı xəsarətdən öldüyünü bildirmişdi. Ancaq obyektin adını açıqlamamışdılar. Peyk görüntülərinə əsasən zavoda raket zərbəsinin endirildiyini demək olar. Hədəf isə heç də yerüstü bina yox, məhz binanın yeraltı hissəsi olub. Buna görə də dağıntıların miqyasının daha çox olduğu deyilir. Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisinin müavini general-leytenant Stepan Qalstyan həbs edilib.
Ermənistanın Raport nəşrinin yaydığı məlumata görə onun evində axtarış aparılıb və bir neçə gün bundan öncə Qalstyan keyfiyyətsiz döyüş sursatlarının silahlanmaya qəbul edilməsi nəticəsində dövlətə külli miqdarda 4,5 milyon dollarlıq ziyan dəyməsi ilə bağlı başladılmış cinayət işi üzrə dindirilib. Xatırladaq ki, sentyabrın 30-da Ermənistan Milli Təhlükəsizlik Xidməti, keçmiş müdafiə naziri David Tonayan və silah taciri David Qalstyanın həbs olunması barədə məlumat yaymışdı. Ehtimal olunur ki, açılmış cinayət işi ilə əlaqədar həmin şəxslər də həbs olunacaq. Gürcüstan bugün təlaş içindədir. Buna səbəb isə oktyabrın 2-sində keçiriləcək seçkilər yox. Keçmiş prezident Mikhail Saakashvili'nin Facebook'da etdiyi paylaşım oldu. Belə ki, o Facebook'da etdiyi video paylaşımında artıq Gürcüstanda olduğunu deyir. O bildirib ki, oktyabrın 3-sündə səhər bütün Gürcüstandan Tiflisə axın olacaq və o da avtomobil kervanlarından birində olacaq. Keçmiş prezident xahiş edib ki, bu cür kervanlar çox olsun ki, onu saxlaya bilməsinlər. Ancaq doğrudan da Saakashvili Gürcüstana gəlibmi? Gürcüstanın Daxili İşlər Naziri Aleksandr Daraxvalidze deyib ki, eks-prezident Mikhail Saakashvili Ukrayna hüdudlarından kənara çıxmayıb. Gürcüstanın İmedi telekanalı isə Saakashvili'nin sentyabrın 24-də Amsterdamdan Ukraynaya qayıtdığını və Ukrayna hüdudlarından kənara çıxmadığını deyib. Və kanal bildirib ki, Saakashvili hazırda Truskavets şəhərindədir. Sputnik Gürcüstana müsahibə verən Vahid Milli Hərəkat Partiyasının üzvü Murman Dumbadze isə deyib ki, Mikhail Saakashvili oktyabrın 2-sində seçki məntəqələri bağlandıqdan sonra rəsmən ictimaiyyət qarşısına çıxacaq. O deyib ki, bütün Gürcüstan Saakashvili'ni gözlər və sabah saat 8-də Saakashvili rəsmən görsənəcək. Bundan əvvəl isə o, heç bir şəkildə görünməməlidir. Müxalif Milli Hərəkət Partiyasının üzvü Gena Pokuçavada eks-prezident Mikhail Saakashvili'nin tezliklə publika qarşısında görünəcəyini deyib. Ancaq o, bunun nə zaman baş verəcəyini bilmədiyini deyib. Sosial şəbəkənin Gürcüstan segmentində isə Gürcüstan Daxili İşlər Nazirliyinin xüsusi təyinatlarının Batumiyə yola düşdüyünü əks etdirən video kadrlar yayılıb. Görünür, Gürcüstan Saakashvili'nin həbsi üçün xüsusi əməliyyat hazırlayır. Azərbaycan nəşriyyatına yeni baş direktor təyin edilib. Bununla bağlı müvafiq sərəncam imzalanıb. Sərəncam əsasən Leyla Gülaliyeva Azərbaycan nəşriyyatının baş direktoru təyin edilib. Leyla Gülaliyeva keçmiş nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyi yanında Azər Marka MMC-nin direktoru vəzifəsində çalışıb. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 2-sində Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq, gecə bəzi yerlərdə yağış yağacaq. Səhər tədricən kəsiləcək. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 17-20 dərəcə isti. Bakıda gecə 13-15, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 769 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da ara bir yağış yağacağı gözlənilir. Gecə bəzi yerlərdə intensiv olacaq. Dağlıq ərazilərdə qar yağacaq. Səhər bəzi yerlərdə duman olacağı, şərq küləyi əsəcəyi gözlənilir. Havanın temperaturu gecə 11-15, gündüz 17-21 dərəcə isti. Dağlarda gecə 3-8, gündüz 8-13 dərəcə isti olacaq. Bəzi yüksək dağlıq ərazilərdə isə havanın temperaturu 0-3 dərəcə arasında dəyişəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.